Pakistanda terror aktı baş verib. Kəraçidə içərisində əcnəblərin olduğu furqona 2 kamikadze hücum edib. Hadisə nəticəsində 3 nəfər həlak olub, 3 nəfər isə xəsarət alıb. Ölənlərin yerli sakinlər olduğu qeyd edilir. Zərər çəkənlər xəstəxanaya yerləşdirilib. Polis hücumu həyata keçirən terrorçuları zərərsizləşdirib. Hadisə yerindən bir çanta qumbara və bir Kalaşnikov avtomatı tapılıb. Sağ qalan əcnəblərin polis nəzarətində təhlükəsiz yerə köçürüldüyü bildirilir. Hücuma görə məsuliyyəti hələ ki heç bir silahlı qruplaşma üzərinə götürməyib.